Məhsulu bol, meyvəsi iri, yığımı isə çox rahatdır. Söhbət tikansız moruqdan gedir. Göranboy rayonunun Dəliməmmədli şəhərində yaşayan Ceyhun İbrahimov dostundan aldığı 3 koldan həyətinin bir hissəsində xarici sort olan gilə meyvəni yetişdirib. Yerli sortlardan fərqlənən moruğun bir giləsi təxminən 20-25 qrama yaxın olur. Salxım-salxım meyvələri olan bitki xəstəliyə dözümlü olmaqla yanaşı, həm də müəyyən xəstəliklərə də şəfa olur. 5 gün bundan qabaq başlayıb yetişməyə. Belə də ki, yetişə gedir. Bunun gözəlliyi odur ki, fikir versəz, bax burada hələ xırdalar da var. Bax bunlar elə bir gün ərzində üstündə ikisi, üçü, beşi dəyir. Onları dərdikdən sonra o birisilər gəlir, yetirir, çatırır. Bax beləcə nə başda bir iki ay, bəlkə də üç ay bunun üstündə meyvə davam eləyə gedir. Xüsusi qulluq tələb etməyən bitkinin bir kolu təxminən 3-4 kilo məhsul verə bilir. Ceyhun İbrahimov hələ ki gilə meyvənin geniş satışını etməsə də qiyməti normal olduğunu düşünür. Təsərrüfat sahibi gələcəkdə Avropadan gətirilən bitkinin geniş sahələrdə becərməyin mümkün olduğunu deyir. Bu artırmaq da olar, yaxşı qazanc da əldə eləmək olar. Məsələn, indi bunun kiloqramı neçə satmaq olur? Hal-hazırda bu dəqiqə yoxdursa bir 3 manata bunun kiloqramı mailə gəlir ki, əlindən təşəkkürlə alarlar. Tikansız, iri dənəli moruq sortu yayın sonuna qədər meyvə verə bilir. Bir sözlə, isti iqlimi ilə seçilən Göranboyda bitkinin geniş sahələrdə yetişdirilməsi və yüksək məhsul edilməsi mümkündür. Xanım Mircəfərli Rahim İbrahimoğlu, Dünya TV.